Ermənistanın Moskvadakı səfirliyi qarşısında Başnazir Nikol Paşinyanın istefası tələbi ilə etiraz aksiyası keçirilib. Bildirilir ki, Paşinyanın Moskva səfərinə və erməni xalqı adından hər hansı bir sənədi imzalamasına qarşı etiraz aksiyası keçirmək üçün səfirliyin binası qarşısında onlarla insan toplaşıb. Onlar xalq bizik və biz sənə qarşıyıq. Dayan Nikol şüarları yazılan plakatlar qaldırıblar. Etirazçılar Paşinyanın istefasını tələb edən petisiya üçün imza toplamağa da başlayıblar. Aksiya ilə əlaqədar Ermənistan səfirliyinin binası qarşısında polis nəzarəti gücləndirilib.